Robotların dünyanı ələ keçirmə ehtimalı olduqca vahiməli səslənir. Elə deyil? Hələ ki, insan bir addım öndədir. Bəli, günü-gündən inkişaf edən texnologiya dünyamızı sürətlə dəyişməkdədir. Əvvəllər yalnız fabrik və zavodlarda işi asanlaşdırmaq məqsədi ilə yaradılmış robot texnikası bugün süni intellekt olaraq inqilab etməyi bacarıb. Bizlər fərqində olmadan, ağıllı robotlar az-az həyatımıza da nüfuz edib və hər sahədə bu müasir texnologiyadan istifadə edirik. İşlətdiyimiz ağıllı telefonlardan tutmuş, gündəlik rutin işlərimizin bir çox hissəsinə dək süni intellektin məhsullarından bəhrələnirik. Bəs haqqında müxtəlif mülahizələr irəli sürülən, texnologiyanın inkişafında ən mühüm nailiyyət hesab olunan süni intellekti gələcəyə töhfə kimi qəbul etməliyikmi? Süni intellektin başlanğıc mərhələsi 1950-ci illərdən etibarən başladı. Belə ki, Alan Turingin hesablama maşınları və zəka adında bir məqaləsi yayımlandı. Yəni, belə desək, belə bir çıxış oldu və burada artıq məntiq buydu ki, biz hesablama maşınları dedikdə, bəlli məsələ ki, kompüterləri, telefonları, yəni elektron hesablama maşınları dedikdə, əsas bu kompüter nəsillərinizdə tutulurdu. Alan Turingin fikrincə, kompüterlər və yəni belə desək, süni intellekt insanı elə təqlid etməli idi ki, artıq insanlar belə onu bilməməli idi ki, bu süni intellektdir, yoxsa həqiqətən real insandır. Və bu da baş tutdu, yəni belə də oldu. Alan Turingin, buna hətta Turing testi deyirlər. Hal-hazırda belə günümüzdə bu inkişaf elətdirilir, bu test təkmilləşdirilir. Turing testinə əsasən insan səsi təqlid elətdirilirdi və bunu bir neçə insanlara, belə desək, həmin səsi dinlətdilər. Və artıq bir çox insan onun heç fərqində belə olmadı ki, bu süni intellektin insan təqlididir, yoxsa həqiqətən real insandır. Və bu dövrlərdən etibarən artıq süni intellekt real bir inkişaf mərhələsinə başladı. Artıq sonradan IBM kimi firmalar süni intellektə dəstək olmağa başladı. Süni intellektin o dövrlərdə, yəni belə desək, təkmilləşmə səbəbi təbii ki, insan işlərinin rahatlaşdırılması, müəyyən proseslərin daha da avtomatlaşdırılması, hətta bəzi mərhələlər vardı ki, orada insan əməyinin sıfıra yenidirilməsi nəzərdə tutulubdur və artıq günümüzə baxsaq demək olar ki, buna doğru da gedirik. Artıq bir neçə sahələr vardı ki, orada insan əməyinə belə ehtiyac duyulmur. Çünki artıq bir çox əməliyyatları süni intellekt artıq aparır. Hətta 1996-cı illərdə IBM firmasının Deep Blue adlı bir süni intellekti yaradılmışdı. Bu süni intellekt, siz fərz edin ki, şahmat üzrə dünyada biri də Kasparov dünya birincilərindən biri olubdu şahmatda. Onu belə məğlub eləmişdi süni intellekt zəkası. Hətta ondan sonra Google-un müəyyən bir Go adında oyununda insanı 4-1 məğlub eləyən süni intellekt modeli tanıdıldı və belə-belə artıq süni zəka daha da məşhurlaşmağa başladı. İlk kompüterlərin meydana çıxması ilə inkişaf etməyə başlayan süni intellekt, insan məntiqini maşınlarda tətbiqi məqsədində daşıyan, elm və texnologiyanın son nailiyyəti kimi hələ qədim Yunan miflərində rastlanılır. İnnovasiya və texnologiyanın əl-ələ verib irəli getməsi nəticəsində məişətdən tutmuş öz-özünü idarə edən avtomobillərə, dil tərcüməsinə qədər bütün sahələrdə öz ideyasını tapıb. Süni intellekt hal-hazırki zamanımızda çox istifadə olunan bir alətə çevrilib. Bunun səbəbi ondan ibarətdir ki, artıq insan əməyinin faktorlarının qarşısının alınması, insan əməyinin azaldılmasına gətirib çıxardı. Belə deyək, növbəti illərdə, məsələn, müsahibəni sizin yerinizə məndən hansısa bir süni intellekt vasitəsilə yaradılmış bir proqram versiyasımı deyim, proqram təminatımı deyim, onlar məndən götürə bilər bu müsahibəni və insan əməyinin get-gedə azalmasına gətirib çıxardır. Amma nə qədər də insan əməyi azalsa, yəni heç vaxt insan faktorunun qarşısını tam olaraq ala bilməyəcək. Süni intellekt indiki zamanda bildiyimiz bütün sahələrə inteqrasiya olunub.
tibb sahəsindən tutmuş avtomobil sahəsinə qədər inteqrasiya olunub. Bunun da səbəbi ondan ibarətdir ki, artıq zamana qarşı mübarizə gedir. Zamana qarşı mübarizə deyəndə nəyi nəzərdə tuturuq? Məsələn, biz gördüyümüz 10 dəqiqəlik, 1 saatlıq işi süni intellekt 1 dəqiqə ərzində, 30 saniyə ərzində bunu hazırlayıb bizə verə bilər. Bu da işlərin daha tez, daha səmərəli olmasına gətirib çıxarıla bilər. Amma yenə də dediyim kimi insan faktorunun qarşısına heç vaxt keçə bilməz. Bunun da səbəblərindən odur ki, o süni intellekti yaradan belə bir insandır. Yəni onun idarə olunması insan tərəfindən hər hansısa bir xüsusi proqramlaşdırılmış proqramlar vasitəsilə, kodlar vasitəsilə əmələ gəlib. Ona görə də yəni heç vaxt insan faktorunun qarşısına keçə bilməz, amma insan faktorunu bir qədər azalda bilər. Bu da dediyim kimi bütün sahələrə artıq inteqrasiya eləyib. Məsəl üçün əvvəl IT-ni köməkçi bir sahə kimi nəzərdə tuturdular. Dövlət qurumları olsun, özəl sektorlar olsun, amma IT bu ilki dövrümüzdə, bu ilki zamanımızda artıq əsas bir sahə kimi gedir. Necə əsas bir sahə kimi? Bunun açıqlamasını belə verə bilərik ki, əvvəl hər hansı bir tədbirlərdə, hər hansı bir şirkətin, bir qurumun illik büdcəsi tutulanda IT-ni ora siyahıya salmırdılar. Amma indi IT əsas bir sahə olduğuna görə IT-ni hər bir iclasda öndə çağırırlar. Niyə görə? Orada IT-nin mütləq şəkildə bir fikri səslənməlidir. Çünki hər bir şey artıq IT-yə bağlanıb. Hər bir belə deyim funksionallıq IT-dən keçir. Funksionallıq deyəndə nəyi nəzərdə tuturuq? Məsəl üçün hər hansısa bir şirkət bir avadanlıq almaq istəyir və yaxud da işə adicə işə kimisə qəbul etmək istəyir. Onu IT ilə öncədən razılaşdırılmalıdır ki, burada bizim bu işçiyə veriləcəyi bir avadanlığımız var mı, yoxsa yox mu? Onun məhdudlaşdırılmış, ümumi, super intellekt kimi üç növü məlumdur. Müxtəlif dillərdən istifadə edilərək yaradılan süni intellekt sənaye, kənd təsərrüfatı, nəqliyyat, logistika, səhiyyə, ticarət, təhsil, elm, İctimai və milli təhlükəsizlik sistemlərini köhlü şəkildə dəyişərək, internet erasının da başlanması ilə heybətli və qüdrətli inkişaf periyoduna daxil olub. Görünür, çoxumuz onun bəşəriyyəti necə fərqli bir şəkildə çalacağından xəbərsizik. Süni intellektin mənfi və yaxud da müsbət təsirini bizim həyatımızda təbii ki, bizim özümüz müəyyən edirik. Hansı ki, texnologiyanın inkişafında digər sahələrin bizim həyatımızda, bizim istifadəmizdən asılı olaraq bizə necə müsbət və ya mənfi təsir edirsə, süni intellektdə də eyni ilə bizim həyatımıza, bizim gələcəyimizə təsirini bu formada özümüz müəyyən edə bilərik. Süni intellektdən əslində biz hal-hazırda bizim həyatımızda mövcuddur. Bu yeni bir şey deyil. Biz buna nümunə olaraq, misal olaraq əlimizdə istifadə etdiyimiz smartfonları göstərə bilərik. Eyni ilə bizim artıq həyatımızın vaz keçə bilmədiyimiz bir parçası olan sosial şəbəkələri buna misal göstərə bilərik ki, bildiyimiz kimi sosial şəbəkələrin alqoritması və işləyişi eyni ilə süni intellektlə müəyyən olunur ki, biz buna misal göstərə bilərik. Biz hər hansısa bir öz çevrəmizdə bir səyahət planı danışdığımız zaman bu haqda ertəsi gün sosial şəbəkələrə daxil olduğumuzda bizim qarşımıza bizim mövcud danışdığımız mövzular haqqında məlumatların çıxmasıdır ki, bu da süni intellekt və süni intellekt alqoritması ilə mümkündür. Eyni ilə süni intellekti biz misal olaraq göstərə bilərik, dünya bazarında böyük iqtisadi yer tutan böyük şirkətlər, hansı nəhəng şirkətlər, Apple, Tesla, Netflix kimi şirkətlərin bizim həyatımıza göstərdiyi təsirlərdir. Əslində, biz bunu hiss etmirik. Yəni, süni intellektin bizim həyatımıza hansı formada daxil olduğunu hiss etmirik. Amma demək olar ki, artıq bunlar bizim həyatımızda mövcuddur və bizim həyatımızda müsbət mənada mövcuddur. Müasir nailiyyətlər də hər sahədə onu qabaqçılı görməyə hədəfləyən elm dünyasının dahiləri, texnologiyanın ataları inqilab üstünə inqilab eləyirlər. Belə olduğu halda ortaya
mürəkkəb sual çıxır. Yüksək süni intellektin formalaşması gələcəkdə işsizlik probleminə də yol aça bilərmi? Müəssisədə bir neçə şəxsin işini bir robotun gördüyü halda insan əməyinə ehtiyac qalacaqmı? İşçilərin ixtisar edilməsinə yol açacaqmı? Süni intellekt həyatımızdan emosional intellekti sıxışdırıb çıxaracaqmı? Çox sürətlə inkişaf edən bu proses bir müddətdən sonra artıq bu süni intellektin özü öz qərarlarını verə bilmə qabiliyyətini gətirəcəkdir. Və təəssüf ki, artıq bunun da kifayət qədər mənfilikləri baş verəcəkdir. Alimlərin əksəriyyəti bunun bəşəriyyətin məhv olaraq görür. Bunlardan da ən məşhurlardan biri yaxın keçmişdə vəfat etmiş Stephen Hawking-dir. Hətta hal-hazırda özü belə süni intellekt üzərində müəyyən işlər aparsa belə Elon Musk-dır və s. kimi bu kimi tanınmış insanlar artıq süni intellektin gələcəkdə bəşəriyyətin məhvinə səbəb ola biləcəyini göstərir. Amma bəzi insanlar isə bunu elə də əhəmiyyətli cəlb eləmir, deyirlər ki, daim olaraq insanlar bunu nəzarətdə saxlayacaq. Lakin unutmaq olmaz ki, süni intellektin bu dərəcədə sürətli inkişafı olacağı təqdirdə insanoğlu artıq bunun üzərində nəzarəti tam şəkildə itirə bilər. Belə bir təhlükə də insanları gözləyir təəssüf ki. XXI-ci əsrdə dinamik və daim dəyişən dünyadakı yeniliklər ölkəmizdə o cümlədən Naxçıvan Muxtar Respublikasında da öz əksini tapır. Yeniyetmə və gənclərin dövrün tələblərinə uyğun təhsil almaları və müasir texnologiyanı tam mənimsəmələri məqsədi ilə yeni təhsil metodları hazırlanır. Bunlardan biri də dünyanın inkişaf etmiş ölkələrində və təhsil sistemində əsaslı yer tutan 2020-ci ildən tətbiq olunan STEM təhsil metodudur. Bu sahədəki bacarıqları ilə gənclərimiz ölkəmizi texnologiya istehlakçılarından texnologiya istehsalçına çevirməyi hədəfləyir. Bunun üçün çox çalışır, yeni hədəflər müəyyən edir. Geniş miqyaslı yarışlarda ilk yerlərin qalib olurlar. Onlardan biri də dünyanın 11 ölkəsindən 19 fərqli kateqoriya üzrə 400-dən çox komanda, 2500-dən artıq iştirakçının yarışdığı Robotex Türkiyə yarışının qalibi Elsun Cəfarovdur. Naxçıvanda 3 ildən çoxdur ki, layihələr, STEM layihələr və Naxçıvan Dövlət Universiteti adından və özəl öz kursumun adından beynəlxalq yarışlara qatılmışam. Ən son qatıldığımız Robotex Antalya çempionatında biz Naxçıvan Dövlət Universitetini təmsil edirik və mənim orada kateqoriyam yazılım, yəni proqramlaşdırma və texnologiya bir kateqoriyası idi. Mən buraya süni intellekt layihəsində qatılmışdım. Bildiyimiz kimi, süni intellekt modellərinə artıq ChatGPT 3.5 və 4 versiyalar mövcuddur. 3.5 free, yəni pulsuz versiya olsa da, bəzi bizim istəyiklərimizi, şəkil analiz etmə qabiliyyəti, səs analiz etmə qabiliyyəti və istədiyimiz açar sözləri verməyə bilir. Bunun üçün ya biz developer modu aktiv etməliyik, ya da ki, əlavə ChatGPT 4 versiyasını istifadə etmək üçün əlavədən biz ödəniş etməliyik. Amma mənim yazdığım süni intellekt layihəsi hal-hazırda da Google üzərindən yayımlanır. elsuncafarov.com yazmaqla mənim saytıma əl çatımlıq mümkündür. Kim istəsə burada hal-hazırda aktivdir, istifadə edə bilər. Bu saytda deməli, biz həm şəkil analiz edə bilirik, həm istədiyimiz məlumatı internet browser üzərindən tam əl çatan şəkildə toplaya bilirik. Amma Türkiyədə Robotex çempionatında bu layihəyə qatıldım. Öz kateqoriyamda ikinci yerin qalibi olmuşam və bunun da son mərhələsi olaraq Roma'da keçirilən Robotex'in artıq International Fibonacci yarışında Azərbaycan və Naxçıvan Muxtar Respublikasının Naxçıvan Dövlət Universitetini öz kateqoriyamda təmsil edəcək. Çox sevindirici haldır ki, Naxçıvanda da artıq IT belə deyim, inkişaf etməyə qədəm qoyub. Naxçıvanda da həqiqətən xüsusi istedadlı uşaqlar var. Yəni, sırf mənim özümün tələbələrim var, tanıdığım uşaqlar var ki, onlar həqiqətən xüsusi istedadlı. Yəni, gələcəkdə Naxçıvan üçün, Azərbaycanımız üçün belə deyim də, əldə olunan yaxşı nəticələri o uşaqlardan da ala bilərik. Süni intellekt ümumiyyətcə Azərbaycanda artıq yavaş-yavaş inkişaf etməyə başlayıb. Bizə artıq dəstəklər var süni intellektin hazırlanmasında, süni intellektin inkişafında. Süni intellekt inkişaf etdikcə bizim ona yanaşma və işlətmə tərzimiz də dəyişir. İnsan və süni intellektin inteqrasiya olunmuş iş prosesində birləşdirən Human in the Loop yanaşma tərzindən baxsaq, süni intellekt insanla birləşdikdə ortaya sürətli iş qoyulur. İş sürətli və əziyyətsiz olur. Bəs bu halda bizlərə necə təsir eləyir və nə eləyəcək?
Günümüzdə süni intellekt, yəni bir çox işləri beləcə insan əlindən almağa başlayıbdır. Hansı ki, istənilən istehsalat şirkətlərində misal əvvəllər həmin o istehsal olunan əşyanı insan götürüb kənara qoyurdusə və yaxud da seçirdisə və yaxud da onun keyfiyyətini hər hansısa bir əllə yoxlayırdılarsa, indi artıq ondan heç birinə ehtiyac yoxdur. İndi ondan hər bir robot daşıbdır, artıq müəyyən robot qollarla bütün proseslər avtomatlaşıbdır, müəyyən süni zəka təməlli laboratoriya şəraitləri qurulubdur, artıq heç bir insan əməyi olmadan istehsal olunan istənilən bir şeyi süni zəka ilə yoxlaya bilirlər. Hətta son dövrlərdə Amerikada süni intellekt əsaslı işləyən məhkəmələr belə desə, işə başlayıbdır. Burada artıq belə desə, hər hansısa bir cinayətkarın nə qədər işə kəsiləcəyini, nə qədər səhv olub, nə qədər düz olduğunu artıq süni intellektlər müəyyənləşdirir. Nəinki hansısa hakimlər və yaxud da vəkillər. Eyni zamanda insan müalicəsində də süni intellektlərdən geniş istifadə olunur. Hətta son dövrlər 5G-nin də yaradılması ilə artıq sürətli əlaqənin təmin edilməsi nəticəsində uzaqdan 5G rabitəsi ilə əməliyyatlar və həmçinin artıq insan sağlamlığında süni intellektin tövsiyə elədiyi müəyyən o sağlıq metodlarından geniş tətbiq olunur. Eyni zamanda günümüzdə çox istifadələdiyimiz Instagram olsun, Facebook olsun, WhatsApp kimi sosial şəbəkələrin özündə belə arxa planda süni zəka əsaslı botlardan istifadə olunur. Hansı ki biz nə eləyiriksə, onların hər biri arxa planda süni intellekt tərəfindən incələnir, beləcə bu dataların hamısı və bizim etdiyimiz bütün hərəkətlər qeydə alınır və bizim etdiyimiz hərəkətlərə uyğun, axtardığımız datalara uyğun bizim qarşımıza reklamlar çıxarılır. Bunun da səbəbi süni intellektlərdir. Dünyanın bir sıra inkişaf etmiş ölkələrində sürətlə istehsal olunan və demək olar ki, insanın hardasa bütün funksiyalarını icra etmək qabiliyyətində olan robotlar istehsal sahəsində artıq yerini almaqdadır. Səudiyyə Ərəbistanı vətəndaşı olan süni intellekt sahibi robot Sofiyanın 2018-ci il oktyabrın 23-də ölkəmizə gəlməsi və dövlətimizin başçısı İlham Əliyevlə söhbət etməsi, həmçinin müxtəlif yerlərdə görüşlər keçirməsi diqqət çəkir. İcazənizlə ingilis dilində davam etmək istəyirəm. Cənab prezident, sizinlə görüşməyə şadam. Çox sağ olun, Safiya. İlk növbədə Azərbaycana xoş gəlmişsiniz. Üz mimikaları. Hərəkətlər insanı xatırlatsa da, bu o demək deyil ki, o əsl insandır. İdarə etmə proqramları və istehsalı insan tərəfindən həyata keçirilən maşında. Təbii ki, süni intellektdə əldə olunan inkişaf, gələcək üçün inkişaf bizə bu düşüncələri formalaşmasına səbəb olur. Amma yenə qeyd etdiyim kimi, süni intellektdən də istifadə, hansı formada istifadə etsək, bizim həyatımızda məncə o formada inkişaf edəcək və gələcək olacaq. Sonda onu qeyd etmək istəyirəm ki, süni intellektin gələcək inkişafı bizi qorxutmamalıdır. Çünki süni intellektin inkişafı və bizim həyatımızda rolu bizim ondan hansı formada istifadə etməyimizdən asılıdır. Süni intellektdən istifadə etmək, bir çox problemi həll etmək üçün sihirbaz çubuğundan istifadə etmək kimidir. Müasir dövrdə texnologiyanın heç vaxt olmadığı qədər sürətlə inkişafı sayəsində həyatımızda böyük dəyişikliklər baş verir. Bu dəyişikliklərdən biri də robot texnologiyalarının evimizdə geniş şəkildə tətbiq olunmasıdır. Robot dostlarımlar və digər avtomatlaşdırılmış ev cihazları gündəlik işlərimizi asanlaşdırmaqla yanaşı, vaxtımızı da daha məhsuldar, effektiv və ən əsas ev işləri üçün yorulmadan keçirməyimizə imkan verir. Süni intellekt gələcəkdə bizim həyatımıza necə təsir edəcək? Gələcəkdə bizim həyatımıza o kimi təsirləri olacaq ki, məsələn, bir şirkətdə 10 işçi işləyirdisə, həmin şirkət süni intellektə inteqrasiya edəndə o 10 işçi 5 işçi ilə əvəz olunacaq. Bu da iş yerlərinin azalmasına, işçi sayının azalmasına gətirib çıxardır. Amma vaxt tərəfindən həmin şirkət, qurum qazanacaq. Niyə görə? 10 işçi, məsələn, bir işi görürdü 2 günə, 3 günə. Amma süni intellekt vasitəsilə yeni texnologiya
vasitəsilə həmin işlər görüləcək 5 dəqiqə, 1 saatda. Yəni bu şirkəti və yaxud da qurumu daha qabağa atır. Amma yenə də deyirəm, mən həmişə bu fikrimin üstündəyəm ki, süni intellekt heç vaxt insan faktorunun qabağına keçə bilməz. Okey, insan faktorunun azalda bilər iş baxımından, amma heç vaxt insan faktorunun önünə keçə bilməz. Niyə görə? Süni intellektdə bir hissiyat mı deyim, yəni bir sevgi duyğusu mu deyim, yoxdur. Yəni nəyinsə bir hissiyatı olmayandan sonra o çox inkişaf eləyə bilməyəcək. Nəticə itibarilə desək, şübhəsiz ki, yeni texnologiyalar bu innovasiyadan geri qalanların həyatını çətinləşdirəcək. Ancaq nəzər alsaq ki, insanın yaratdığı insanla müqayisə oluna bilməz. Bütün vəziyyətlərdə insanı əvəz etmək mümkün deyil, o zaman qorxmaq niyə?